İzahlı test toplusu isim mövzusu 17-ci hissə. 84-cü sual. Choose a sentence with a noun in the plural. Cəmdə olan, isim olan cümləni seçin. This is the student you wanted to speak to. Student sözü təkdədir, yəni bu ola bilməz. There is a bus stop just over there. Burada bus stop sözü ismi var. Avtobus dayanacağı o təkdədir. Yəni, iki də ola bilməz. Our neighbors had problems with their children. Neighbors qonşular, problemlər, children uşaqlar. Bu hamısı burada isimlər cəmdədir. 3 doğru cavabıdır. 4. Mary's umbrella is quite old. Umbrella çətir mənasında təkdədir. 4 də ola bilməz. 5. The forest and woods are filled with the songs of the birds. Burada woods meşələr, forest meşələr və bir də songs mahnılar, birds quşlar hamısı cəmdədir. Doğru cavab 3-dən 5-dir. Y bəndi doğru cavabdır. 85-ci sual. There were sheep and goats in the yard. Choose a correct sentence. Düzgün cavabı seçin. There were sheep and goats in the yard A bəndində sheep ismi təki və cəmi eynidir. Yəni S şəkilsi qəbul etmir. Sheep həm qoyundur, həm də qoyunlar mənasını verir. S şəkilsi qəbul eləmir. Yəni A bəndi səhvdir. There were some sheep and goats in the yard. Were cəm isimlərindən işlənir. Samdan sonra da cəm isim gəlir. Cəm sayıla bilən isim gəlir. Sheep də təki və cəmi eynidir. And goats keçilər in the yard. Doğrudur. Cümlə B bəndi doğru cavabdır. Baxaq bu bəndlər niyə olmaz? There was many sheep and goats in the yard. Burada was var, many söz var. Many'dən sonra isim, cəm isim gəlir. Və was tək isimlərlə işlənir. C bəndi doğru cavab deyil. D bəndində there were sheep. Yenə də həmin sheep sözü burada var. Sheep olmur. Sheep həm qoyun, həm də qoyunlar mənasını verir. S şəkilsi qəbul eləmir. Y bəndində there was a few sheep. Few bir neçə mənasını verir. Ondan sonra sayıla bilən cəm isim gəlir. Buna görə was-la işlənə bilməz. Was tək isimlərlə işlənir. Y bəndi də ona görə səhvdir. Doğru cavab B bəndidir.